Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gələn il Azərbaycanda orta aylık pensiya artırılır. NES 24 AZ Report A istinadla xəbər verir ki, bu barədə Hesablama Palatasının 2024-cü ilin dövlət büdcəsi haqqında qanun layihəsinə rəyində əksini tapıb. Qeyd edilib ki, tarihin birinci yarısında orta aylık pensiya məbləğinin 16,9% artıma sahib olması. Habelə ilin sonuna ölkə üzrə orta aylık əmək haqqının artım tempinin 10,7% hədində proqnozlaşdırılması növbəti ilin əvvəlində orta aylık pensiya məbləğinin 435 manat hədd ətrafında olacağını göstərir. Xatırladaq ki, 2023-cü ildə ölkə üzrə orta aylık pensiya 372,1 manatdır.